Deməli, davam edək referens hesabına. Referens hesabı sənədin müxtəlif yerinə müxtəlif istinadlar vermək üçün nəzərdə tutulan bir əmrdir. Ümumiyyətlə, referenssiz istinadlar deməkdir. Deməli, biz bu istinadları yaratmaq üçün birinci, məsələn, danışacağıq table of content hissəsinə. Table of content neyini? Mündəricət yaradır. Amma mündəricət yaratmaq üçün biz sənədimizdəki başlıqlara başlıq əmrini verməliyik, yəni başlıq stilini təyin etməliyik. Deməli, başlıq stilini də biz gəlib home-da style bölməsindən təyin edə bilirdik. Deməli, məsələn, seçirəm nəzər momentləri, heading 1 deyərək başlıq stilini tətbiq edirəm. Məsələn, keçirəm sonraki başlıqlara, məsələn, buradan başlıqlar təyin edə bilirəm. Gəldim. Bu şəkildə mən sənədimə başlıqlar təyin etdim. Ondan sonra, deməli, gəlirəm mündəricət yaratmağa. Mündəricət yaratmaq üçün gəldim. Mündəricət yaratmaq istədiyim səhifədə dayandım və referens hesabında Table of Contents link qrupuna aid olan Table of Contents əmrini icra edirəm. O zaman mənə müxtəlif seçimlər təqdim edir. Yəni mən ilk seçimi seçirəm. Fikir verseniz mənim mündəricatımı yaratdı. Yəni normalde mündəricatı çox əziyyətli formada hazırlayırlar. Məsələn, bir-bir yazırlar başlıqları, ondan sonra bu nöqtələr əlavə edirlər. Daha sonra da nə edirlər? Səhifə nömrələrini qeyd edirlər ki, bu da biraz əziyyətli prosesdir. Onun üçün de biz ən yaxşı üsul nədir? Həmin başlıq stillerini veririk başlıqlarımıza və gəlirik referens kitabının köməyi ilə biz mündəricatımızı yarada bilərik. Burada da kontekst sözünü mündəricat sözündən əvəz eləyə bilərik. Aydın da bu şəkildə mündəricat əlavə edə bilirik. Mündəricatın başqa nə kimi üstünlüyü var? Məsələn, tutalım sizdə səhifə nömrələrində dəyişiklik edəcək bir əməliyyat yerinə yetirdiniz. Məsələn, deməli, hal-hazırda səhifə sayı 7-dir. Mən peş bürük desəm, səhifə sayının Böyle sayfa sayımız artmış olacak mı? Aha. Artmadı çünkü diğer sayfaya geçti. Mesela hatta yeni bir sayfa devam edeyim. Hemen sayfa sayım değişti oldu 8. Sayfa sayının değişmesi benim mündəricatıma təsir edəcək avtomatik. Bunun da necə təsirini necə yaradacağıq? Deməli, gələcəyik biz referensiz bölməsində update table əmrini icra eləsək, update table əmri vasitəsilə biz mündəricatımızı yeniləyə bilərik. Bu zaman fikir verirsəniz, müəyyən dəyişikliklər tətbiq edilir. Ola bilər ki, siz başlıqlarda müəyyən dəyişiklik etmişsiniz və yaxud da, məsələn, elə başlıqlarda dəyişiklik edin. Ondan qabaq da demək istəyirəm ki, mündəricatın bir üstünlüyü daha var. Bu hansı üstünlükdür? Məsələn, mündəricat nədir? Bu yaratdığımız mündəricat. Hər hansı bir başlığa istinaddır. Mən kontrolu sıxsam, bu zaman fikir verseniz mouse'un işarəsi dəyişir. Mən istədiyim başlığa keçid eləyə bilərəm. Məsələn, istəyirəm ki, mən bu başlığa keçid eləyim. Bunun üzərində mouse'un düyməsini klik eləyərək fikir verseniz həmin başlığa keçid etdim. Məsələn, buradan məsələn, dəyişiklik elədim. Məsələn, müəyyən bir hissəni sildim. İndi bu mündəricatda nəzərə alınmalıdır. Mündəricatda nəzərə alınsın deyə də update table əmrini icra eləyəcəm. Update entire table deyərək, yəni ümumi olaraq hər şeyi tətbiq etdim və gəlib fikir verseniz nə olacaq? Deməli, həmin söz oradan silinmiş olacaq. Yəni, bu şəkildə etdiyimiz dəyişikliklər mündəricatda çox rahat formada nəzərə alınır. Ondan sonra keçək digər maraqlı link qrupumuz olan, deməli, footnote link qrupuna. Məsələn, ədəbiyyat kitablarında falan çox görmüş olarsınız ki, məsələn, müəyyən əsərlərdə, əsərlərdəki sözlər ya köhnə sözlərdir, hansı ki biz o sözləri bilmirik, və yaxud da ərəb-fars mənşəli sözlər olur da, müəyyən qəzəllər falan. Bunlarda deməli fikir vermişsinizsə, hər bir sözün üzərində, tanış olmayan sözün üzərində deməli şair olur və səhifənin sonunda ya da ümumi sənədin sonunda izahlar verilir. Bu izahları biz footnote link qrupu vasitəsilə əlavə eləyə bilirik. Məsələn, mən ümumi olaraq bir dənə söz seçirəm və insert footnote desəm fikir verəcəksiniz ki, səhifənin sonunda belə bir sahə açıldı və bu sahədən izah verə
bildim. Yəni bu şəkildə deməli müəyyən sözlərə izah vermək olur. Deməli ondan sonra da məsələn siz başqa bir söz, məsələn buna da izah vermək istəyən bir şey, yəni insert tutmaq desəm yeni bir sahə əlavə etdi. Oradan da yine hər hansı bir izahı vermiş olalım. Bəs end not nə üçündür? End not isə deməli sənədin sonunda izahları vermək üçündür. Məsələn, mən istəyirəm ki, buna bu sözü sənədin sonunda izah verilsin. Insert end note deyərək, deməli sənədin sonunda müəyyən izahlar əlavə edə bilirəm. Deməli, uşaqlar, burada next footnote nədir? Deməli, müəyyən footnotlar arasında keçid etmək üçün nəzərdə tutulur. Deməli, footnotlara və yaxud da end notlara nəzər salmaq üçün nəzərdə tutulmuş bir əmrdir. Sonra keçək research bölməsinə, end qrupuna. Research bölməsi vasitəsilə biz, məsələn, hər hansı bir seçdiyimiz söz üçün və yaxud da, məsələn, hər hansı internet üzərindən axtarışı təmin edə bilirik. Məsələn, mən moment sözü üçün axtarış istəyəm eləyəm. Məsələn, moment hissəsini seçdim. Bir də research əmrini seçirəm. Bu zaman sizin seçdiyiniz sözə uyğun olaraq axtarış təmin edir. Axtarışın nəticələri burada qeyd edilir. Məsələn, all bölməsindən siz məsələn media bölməsinə keçid edərsəniz, məsələn şəkillər seçib çıxardacaq. Nə bilim, müəyyən fayllar seçib çıxardır. Bu şəkildə deməli müəyyən şəkildə axtarış etmək üçün nəzərdə tutulmuş bir əmrdir. Ya da siz axtaracağınız elementi gəlib buradan da daxil edə bilərsiniz. Yəni research əmri Word daxilində ilə axtarışı təmin etməyə xidmət edir. Yəni hər hansı bir axtarış sisteminə və yaxud da browserə keçid etmədən elə buradaca axtarışınızı təmin edə bilərsiniz. Citation bibliografiya bölməsindən isə siz müəyyən kitablar və yaxud da sayfalar gətirib, müəyyən mənbələr siyahısı yaradıb, eyni zamanda ədəbiyyat siyahısı yarada bilərsiniz. Məsələn, biz hər hansı bir məqalə yazırıqsa, o məqalədə tutalım müəyyən alimlərin, nə bilim, müəyyən alimlərin əsərlərindən istifadə edirik, müəyyən kitablardan istifadə edirik. Etik olan odur ki, həmin onu istinad kimi qeyd edək ki, istinad kimi gətirək ki, hə, bu filan kəsin kitabından idi. Yəni etik olan budur. Zaten siz bunu etməsəniz, sizin əsəriniz plagiat sayılacaq. Onun üçün də mütləq şəkildə siz kitablar gətirməlisiniz. Məsələn, mən hər hansı bir cümləni qeyd etdim. Deyirəm ki, bu cümlə filan alimdəndir, yəni filan müəllifin əsərlərindəndir. Məsələn, onun üçün mən insert citation əmrindən istifadə edəcəm. Ümumi olaraq mənbələrin siyahısına baxa bilərik. Mənbələrin siyahısına gəlir keçid etmək üçün deməli minute source bölməsindən keçid edəsək, mənbələrin əvvəldən əlavə etdiyimiz mənbələrin siyahısına baxa bilərik. Bəs bu mənbələri biz sənədimizdə nəzərə almaq üçün hansı əməliyyatı yerinə yetirəcəyik? Gələcək seçirik mənbəni copy əmri ilə current list bölməsinə əlavə edirik. Bu zaman mənim deməli siyahım bu sahədə yer almış olur. Bunlar şərti daxil edilib, yəni özünüz elə adlardan fikir verə bilərsiniz. Deməli, belə bu şəkildə bu iki dəfə əlavə edilir. Məsələn, bu şəkildə əlavə edə bilərsiniz və yaxud da new deyərək yeni bir siyahı yarada bilirsiniz. Məsələn, yaza tutalım. Evet. Tabun da adı olsun. Gerçekten. Mesela okey desem. Bu siyahıya yenisini de ilave edebilirim. Yani bu şekilde de bir siyahımı, mənbələrin olduğu siyahımı yarattım. Tezden pencerem bağlı. İndi gəlirəm, məsələn, bu cümlənin stat gətirmək istəyirəm ki, bu falan kəsə aiddir bu cümlə. Gəlirəm buradan, bu əmrə klik edirəm və buradan mənim əlavə etdiyim, yəni kopya edib current listə əlavə etdiyim, deməli siyahı görünəcək. Bundan hər hansı birini seçirəm və burada əlavə edirəm, yəni stat gətirirəm. Fikir versəniz, deməli bu gətirdiyiniz statlar tam olmur, yəni uzun olmur. Deməli bunun üçün siz bunu harda tam olaraq görə bilərsiniz? Ədəbiyyat siyahısında tam olaraq görə bilərsiniz. Bir də buradan bir şey də deyim.
Deməli, insert citation bölməsindən add new source deyərək, məsələn, siz hər hansı bir kitabdan da istinad gətirə bilərsiniz. Ondan sonra, məsələn, jurnaldan, ondan sonra hər hansı hesabatdan, web saytdan, şərt deyil, mini kitab olsun. Hər hansı bir, məsələn, götürək filmdən, ondan sonra hər hansı bir müsahibədən, intervyudan bu şəkildə deməli siz istinad gətirə bilərsiniz. Yəni şərt deyil, mini kitab olsun. Aydın mı nə demək istədim? Ondan sonra gəlirik, məsələn, istəyirik ki, hər yerə burada statlar əlavə eləyə bilmirik. Yəni hər dəqiqə bütün cümlələri statlar əlavə eləsək, bu ümumi görünüşünə xoş olmaz. Deməli, gəlirəm, məsələn, bu səhifədə mən ədəbiyyat siyahısı yaratmaq istəyirəm. Bibliografiya bölməsinə keçid eləsəm, mən ədəbiyyat siyahımı yaratmış olacağım. Fikir versəniz, mənim current listə əlavə etdiyim mənbələr hər biri burada yer alacaqdır. Yəni, ədəbiyyat siyahısı yaratmağın doğru üsulu budur. Yəni, gedib onu da yenə bir-bir daxil etmək lazım deyil. Gələcəksiniz buradan, məsələn, manage search deyərək yeni bir ədəbiyyat siyahısını burada yaradacaqsınız. Lazım yerə də çox rahat formada əlavə edəcəksiniz. Bu da oldu ədəbiyyat siyahısının mənbələrin qeyd edilməsi üçün olan sahə. Ondan sonra gələk caption bölməsinə. Caption bölməsinə biz sənədimizə əlavə etdiyimiz obyektləri adlandıra bilirik. Deməli, məsələn, mən bu cədvəlləri adlandırmaq istəyirəm. Gəlirəm, seçirəm cədvəli. Insert caption əmrini seçirəm. Burada cədvələn, məsələn, mənə təklif edilən bir ad gəlir. Mən istəyirəm bu bizim dilimizdə olsun cədvəl deyil. Okey desəm, məsələn, cədvəlimi adlandırdım. Keçirəm növbəti cədvəllərə də. Bunu tətbiq edirəm. Məsələn, bu cədvəlimi də adlandırıram. Deyirəm, insert caption. Öz avtomatik üzvü nömrəsini təyin edir. Əvvəlki cədvəl 1 idisə, bu avtomatik oldu. Cədvəl 2. Gəlirəm, bu cədvəl üçün də bunu tətbiq edirəm. Avtomatik olaraq cədvəl 3. Bu şəkildə əlavə edilir. Məsələn, mən cədvəllərimi adlandırdım. Sonra mən çarpaz istinad yaratmaq istəyirəm. Deyirəm ki, falan misal bu cədvəldən əlaqəlidir də. Bunu əlaqələndirmək üçün cross reference vasitəsilə çarpaz istinad yaradacağım. Çarpaz istinad deyəndə belə qulağınıza fərqli səslənməsini. Çarpaz istinad nədir bilirsiniz? Məsələn, adicə kursun kitabına nəzər salsanız, tutalım, hər hansı bir lent qrupunu izah edirsə, götürür lent qrupunu şəklinə əlavə edir. Deyir ki, şəkil planıncı şəkildə izahı verilir də. Yəni demirik, dilmən izah verilir. Məsələn, hər hansı cümləni yazır və mötərizədə həmin söhbət hansı şəkildən gedirsə, həmin şəkli qeyd edir. Bu çarpaz istinaddır. Bunu da necə yaradırıq? Gedib bir-bir əlimizdən çəkməyimizə ihtiyac yoxdur. Gələcək buradan lazımi yerdə cross reference əmrini icra edirik və buradan istinadın tipini seçirik. Bizim istinadın tipi nədir? Cədvəldir. Avtomatik olaraq cədvəl əmrini seçirik və insert deyərək deməli istədiyimiz cədvəl üçün əlavə edirik. Məsələn, biz istinadı üçüncü cədvələ verdiyimiz üçün buradan seçəcəyik cədvəl 3 və insert deyərək fikir versəniz biz çarpaz istinad yaratmış olduq. Yəni söhbət üçüncü cədvəldən gedir. Və kontrol vasitəsilə mouse-un sol düyməsinə klik eləsək elə həmin cədvələ bizi aparmış olur. Eyni zamanda bu əmrin köməyi ilə cədvəllərin obyektlərin siyahısını da əlavə eləyə bilərsiniz lazım yerə. Məsələn, mən gəlirəm bura siyahı əlavə etmək istəyirəm. Bu zaman gəlirəm bu zaman insert table of figure deyərək mən siyahımı seçirəm və OK deyib. Məsələn, yaratdığım cədvəllərlə bağlı olan siyahını əlavə edirəm və istədiyim cədvələ çox rahat keçid eləyə bilirəm. Aydın mı? Yəni, yenə də hər şeyə istinad vermək olur deməli bu references bölməsində. Deməli, bu da oldu bu qədər. Sonra keçək indeks bölməsinə. İndeks bölməsindən biz hər hansı bir sözə, məsələn, fərqli bir termindirsə, buna yenə izah vermək lazım olur. Amma istəmirəm bu terminin üzərində qeyd olunsun. Keçirəm sənədin sonunda baxa bilərəm də. Məsələn, buradan seçirəm hər hansı yalan sıfır faydasını seçirəm. Və deməli gəlirəm mark and try bölməsindən. Deməli buna izah verirəm. Məsələn, izahı verirəm. Məsələn, deyirəm yalan sıfır. Məsələn, hər hansı bir söz yazıram. Ağzına gələn kimi. İnfo yazdım. Barcode dedim. Barcode dedim. Bağladım. Gəlirəm buradan.
Bilirsiniz burada paragraf cümlesi aktifleşti. Bunu yarıştırdım. Demek ki ben buna izah vermişim artık. Bu izah mevcuttu. Ama fikir verirseniz siz üzerinde hiç de gösterir mi ki ben burada buna harda izah vermişim. Gelirim senedin sonunda bu izahları nezere alırım. Mesela başka bir sözde seçim. Başka bir şeye de izah edeyim ki bir tane en azından sayı çok olsun. Gelirim bak int ve herhangi bir izah yaparım. Bu pozlayacağım. Onu getirin bunu da alayım. Ben bu şekilde iki sözü meselenin izah vermişim. Geldim buradan. Mesela geldim buradan. Geçirim referans size. Insert index diyerek ben alabilirim. Mesela yalan sıfır demeli olduğu izahı insert. Veyahut da tertipli başlangıç olduğu izahı bu. Fikir verseniz hala virüs ne demeli? Yalan sıfır ifadesi üçüncü sayfadaydı. Geç ilk sayfada da. Aynı zamanda da tertipli başlangıç ifadesi de birinci, dördüncü, beşinci sayfalarda giydirdi. Bunu çok teşekkür olmadı görürsünüz ki elave edip. Yani bu kimi bir üstünlüğü olan emirdi. Aydın oldu mu? Bu da herhangi bir söze cümleye izah vermek için istifade edilen bir usul daha. Sonra demeli buradan danışmıyoruz. Elbette diyeceğim ki bu hisseden. Biz abbreviyaturalar yaradırıq. Məsələn, deyirəm ki, tutalım burada BDO. BDO deyirəmsə, bu Bakı Dövlət Universiteti deməkdir də. Mən bunun izahını verməliyəm ki, bu falan yazılımdan söz birləşməsinin deməli şeydir. Qısaltması abbreviaturasıdır. O zaman deməli bəmirdən istifadə edərək abbreviatura yarada bilirəm. Məsələn, bundakı seçirəm. Mən burada sen yazarım Bakı Devlet Üniversitesi. Bakı. Mesela buradan kısaltmasını yazarım ki mesela video. Sohbet videosunu yazarım. Bu şekilde abbreviatura yaratabilirim. Aydın mı? Oldu bu şekilde. Abbreviatür alanın yaratılması için nezarda tutulmuş bir emirdi. Soru referans sistem bu kadar. Getiren mailing ise mailing bölmesinden danışmamıza ihtiyacı yoktu ki buradan da sağ düşmek. Ümumi şekilde değil ki mesela tutalım müeyyen senetlerin mail üzerinden mübadelesini hayata geçirmek için istifade edilen bir bölmedir. Geçek review bölmesine. Review bölmesinde biz yekun tənzimləmələri həyata keçirəcəyik. Bu hansı tənzimləmələrdir? Deməli, review bölmesinde, prefix bölmesinde biz deməli, gramatik və orfoqrafik səhvləri yoxlaya bilərik. Ondan sonra seçdiyimiz hər hansı bir sözün tam sinonimini axtara bilirik. Amma bu Azərbaycan dili üçün istifadə edilmir təəssüf ki. Və yaxud da söz sayına, səhifə sayına, bunlar bu kimi parametrelere nəzər sala bilirik. Ondan sonra read aloud bölməsindən mətni sözbəsöz deməli səsləndirə bilirik. Check accessibility bölməsindən deməli nə edirik? Biz müəyyən məhdud imkanlara malik şəxslər üçün deməli müəyyən imkanlar yaratmaq üçün istifadə edirik. Language bölməsindən translate vasitəsilə bütün mətni tərcümə edə bilirik. Language vasitəsilə biz yazı dilini və yaxud da interfeys dilini dəyişə bilirik. Interfeys dilini dəyişmək üçün də bizə aparacaq Word Options pəncərəsinə, Language bölməsinə. Ondan sonra deməli comment bölməsinə biz kanatda müəyyən ifadəyə şərh verə bilirik. Bu şərhin nə kimi üstünlüyü var? Bu sənədin ümumi strukturuna təsir etmir. Yəni sənəddən kənarda yer alacaq. Onun üçün istifadə edilir. Sonra deməli ümumi şərhləri şok komment bölməsinə nəzər sala bilər. Sonra burada maraqlı bir əmrimiz var. Track change əmridir. Bu nə üçün istifadə ediləcək? Deməli məsələn mən müəlliməm. Mən tələbəm diplom işini mənə atıb ki, mən bunu yoxlayım. Səhvləri varsa müəyyən edeyim. Təsəvvür edin, bu əmr müəllimin qırmızı ruçkasıdır. Məsələn, bu əmri aktivləşdirdim. Gəlirəm, deyirəm ki, məsələn, burada bu sözü artıqdır, bunu silək.
Məsələn, fikir verirsiniz, buradan harada həm nə dəyişiklik etmişəmsə, onu məsələn burada qeyd edir. Tələbə artıq səhvini görə bilir. Məsələn, buraya nəsə söz artırıram. Nə bilim, hər hansı bir düstur əlavə edirəm və yaxud da hər hansı bir düsturu götürürəm, silirəm, ki, bu artıq burada, nə bilim, bu da artıq da. Nə bilim, falan yerdə orfoqrafik səhv eləmişsən, bunu düzəldər. Bu şəkildə müəyyən düzəlişlər aparıram. Sonra bunu göndərirəm tələbəmə. Tələbəm artıq buradan baxaraq bilir ki, harda düzəlişlər olur. Fikir versəz, mən bu əmrə klik eləsəm, hal-hazırda görmür. Klik eləsəm, harda nə dəyişiklik etmişəmsə, bunu qırmızı xətlərlə göstərir. Aydındır mı? Yəni, müəllimin fərzinin qırmızı ruçkasıdır bu. Deməli, bu oldu belə. Deməli, buradan edilmiş dəyişikliklər nəzərə almaq üçün change bölməsindən istifadə edirik. Buradan dəyişiklikləri qəbul edə bilərik və yaxud da dəyişiklikləri ləğv edə bilərik. Compare bölməsindən ümumi, məsələn, bir sənəd üzərində bir sıra müəlliflər dəyişmişsə, həmin deməli müəlliflərin təklifini nəzərə alaraq bunu ümumiləşdirib bir sənədə tətbiq edirlər. Ondan sonra protect əmri vasitəsilə sənədə tətbiq edəcəyimiz formatlaşdırmaya məhdudiyyət qoya bilər. Deməli, biz bu məhdudiyyəti faylda info və save as bölməsindən də həyata keçirə bilərdik. Amma bunların bir üstünlüyü var ki, info və save as-dan eyni zamanda açılışa, yəni Mətnin açılışına parol qoya bilirdik. Yəni, mətnə biri daxil olmaq üçün, baxmaq üçün həmin parolu daxil eləməli idi. Amma ki, protect bölməsində, yəni review-dakı protect-dən ancaq formatlaşdırmaya məhdudiyyət qoyula bilir. Bir də hiding bölməsi var. Məsələn, mən dərs oxuyuram Word-də. O zaman, məsələn, rütbəni bu programa yerləşdirdim. Buradan müəyyən qeydlər falan aparam. Qeydlər deyəndə lazım yerlərini tam işarələyirəm. Və review bölməsindən gəlib həmin o əl yazmaları gizlədə bilərəm. Hiding bölməsindən həmin o əl yazmaları gizlədə bilirəm. Deməli, review-dan da bu qədər. Keçək view görünüş rejimlərlə bağlı tənzimlərə. Deməli, görünüş rejimi Word-də Word sənədinin 5 dənə görünüş rejimi var. Read mode, print layout, web layout, outline və draft görünüş rejimləridir. Deməli, read mode görünüş rejimində nə tablar görünməyəcək, nə də üfüqi və şərqli xətkeşlər görünməyəcək. Deməli, biz gəlsək, read mode əmrini aktivləşdək. Fikir versəniz, nə tablar görünmür, nə üfüqi və şərqli xətkeşlər görünməyəcək. Keçirəm, deməli, print layout görünüş rejiminə. Print layout görünüş rejimində həm üfüqi, həm də şərqli xətkeşlər görünəcək. Sonra web layout görünüş rejimində deməli, artıq burada kimi səhifə söhbəti olmayacaq. Yəni, web səhifədə səhifə söhbəti olmur. Yəni, sənədimiz ümumi şəkildə belə adi formada olur. Və ancaq və ancaq üfüqi xəttkeş görünür. Sonra keçək outline görünüş rejimi. Outline görünüş rejimi struktur görünüş rejimidir. Bu zaman abzasların qarşısında xüsusi işarələr olur. Ondan sonra outline görünüş rejimində outline adlı deməli, tab meydana çıxar. Yəni, biz bu tabın adını qeyd etmişdik, amma görməmişdik. Gördüyünüz kimi bu tab, deməli, outline görünüş rejimində meydana çıxan bir tabdır. Bunu da bağladım. Ondan sonra sonuncu görünüş rejimi draft qaralama görünüş rejimidir ki, bu rejimdə də deməli, ancaq deməli, üfüqi xəttkeş görünür, şərqli xəttkeş görünməyəcək. Bu da oldu görünüş rejimləri. Bəs indi biz bunları necə yadımızda saxlayaq? Deməli, tələbələrin kəşf etdiyi çox sadə bir üsul var. Bu hansı üsuldur? Read mode söz birləşməsində bir dənə sözlərin sonunaca fikir verin. Birinci read sözü D hərfindən bitir, bu da E hərfindən bitir. Nə isə ümumi olaraq T hərfindən bitmir də heç bir söz. Deməli, bu zaman heç bir xəttkeş görünmür. Aydındır, heç bir xəttkeşi görə bilmədim. Amma print layout söz birləşməsində hər iki söz T hərfi ilə bitir. Yəni, iki dənə T hərfi var yekun olaraq sözlərin sonunda. Və hər iki xəttkeş görünəcək. Web layout söz birləşməsində birinci sözdə T yoxdur, ikinci də var. Ancaq burada bir xəttkeş görünəcək. Ya da üfüqi xəttkeş olacaq. Şəkildə. Otlan adında sonda T hərfi yoxdur. İçindəki T hərfindən zaten söhbət getmir. Söhbət sondan gedir. Sonda T hərfi yoxdur. Heç bir xəttkeş görünmür. Bu əslində bundan əlaqələndirilmir. Sadəcə yadda saxlamaq üçün üsuldur.
Rafta da sonda bir dənə tı var. Hər gətəndə bir dənə fikri xətt geniş görünəcək. Bu tələbələrin kəşf etdiyi yadda saxlama üsuludur. Bu məni ritmodda heç bir xətt geniş görünmədi. Print layoutda hər iki xətt geniş görünür. Web layoutda ancaq fikri xətt geniş görünür. Outline'da heç bir xətt geniş görünmür. Draftda isə ancaq bir dənə xətt geniş görünəcək. Bir də ritmodda tablar görünür. Yəni yeganə görünüş rejimidir ki, bu görünüş rejimində tablar görünməyəcək. Bir de outline ve draft görünüşü için de mesela figürler falan əlavə edilsin, hem de figürler görünmeyecek. Demek ki, görünüş rejimlerinden bu kadar. Demek ki, Impressive Reader diye bir emrimiz var. Bu emir ne için? Biz bu emre klik ettikçe bile bir pencere açılır, Impressive Reader diye. Bu pencere vasitəsilə mesela Home White diyerek, demek ki, sənədimizin müxtəlif formatta baxabilir. Mesela geniş formatta veya da daha yüksek formatta, müayyen formatlarda baxabilir. Page color deyerek müxtəlif rəngini değişir, müxtəlif formatta baxabilir. Yaxud da line focus deyerek ancaq, məsələn, bir ve bir neçə sətrə fokuslana bilirim. Məsələn, mən istəyirəm bir sətrə fokuslanam. Bir versiyonuz ancaq bir sətrə fokuslanır. Veya da bir neçə sətrə fokuslana bilirəm. Məsələn, 5 sətrinə fokuslana bilərik bu şəkildə. Ama üçün, yəni, diqqət edəcəksiniz və həmin hissələrə fokuslanmaq üçün istifadə edin. Text basic bölməsinə fikir versəniz, ümumi sözlərdəki boşluq məsafəsi artır. Deməli, bu şəkildə read aloud da deməli nə deməli, mətni səsləndirirdi. Bu şəkildə belə bir maraqlı əmrimiz var. Deməli, page movement, nədir? Hərəkətdir. Səhifə üzrə üfüqi və yaxud da şərqi və yaxud da yəni üfüqi istiqamətə hərəkət etməyə könüllür və qısal şərqi istiqamətə hərəkət etməyə könüllür. Site by site, site by site ise üfüqi istiqamətə sənəd üzrə hərəkət etmək imkanını yaradır. Ondan sonra show bölməsindən biz xətt keçidləri gizlədə bilirik. Ondan sonra deməli, grid lines, tor xəttləri gizlədib göstərə bilirik. Navigasiya panelini göstərə bilirik. Navigasiya panelini eyni zamanda Home'da Find əmrindən klik eləsək də keçid etmək mümkündür. Ondan sonra deməli, buradan bu qədər. Sonra deməli, zoom bölməsindən miqyas təyin edilir ki, miqyas da Word sənədi üçün maksimum 500, minimum ise 10% olacak. Bunları da yadda saxlamaq lazımdır. One page deyərək biz ancaq bir səhifəni və yaxud da bir çox səhifəni seçə bilərik və yaxud da hər hansı bir səhifəni geniş formada səhifəyə nəzər sala bilirik. Sonra Windows pəncərə lint qrupunun əmrləri ilə tanış olaq. Məsələn, New Window deyərək mövcud hal-hazırki cari sənədimi yeni pəncərədə aça bilirəm. Ondan sonra Arrange All deyərək bütün aktiv Word pəncərələrini bir pəncərədə baxa bilirəm. Kimisi aktiv Word pəncərələrinə baxdım. Ondan sonra Split əmri ilə Word pəncərəsini iki hissəyə bölürəm. Və bir sənəd üzrə iki mövqedə hərəkət edə bilirəm. Yəni, məsələn, keçirəm sənədin əvvəlinə və yaxud da tutam sonuna inanda baxa bilirəm. Yəni, sənəd üzərində iki istiqamətdə iki cür hərəkət etmə imkanını yaradır. Yəni, eyni anda iki yerdə işləyə bilirəm. Məsələn, məndə bu düsturu, tutalım bir neçə səhifə sonra bu düstur mənə lazımdır da. Hər şeyi də ağlımda saxlaya bilmirəm ama. Keçəcəm, məsələn, buradan bu düstura baxacağım ki, hə, burada nəyə nəzər alacağım. Məsələn, bu düsturla gətirib əlaqələndirib düsturu yazacağım. Və yaxud da, məsələn, müəllim götürür, biz əvvəlcə düsturları verir. Məsələn, dərsin sonunda isə müəyyən misallar verir. Məsələn, burada misal verir. Mən bu misalı düsturla əlaqələndirib yazmalıyam da. Buradan gedərəm, düsturu axtararam, söhbət eyni sənətdən gedir. Həmin düsturu gələrəm, tətbiq edib yazaram. Məsələn, həll edərəm. Bu şəkildə istifadə etmək olar. Yəni, bu bir çox məqsədlər üçün istifadə edə bilər. Mən elə sənədimiz dediyim məqsədə uyğundur deyə elə bu sənəd üzərində izah elədim. Demir sürüp deyərək deməli, bu bölünməni ləğv eləyə bilirik. Baxın, qarışdırmayın ki, səhifənin bölünməsi ayrı şeydir, yəni sənədin bölünməsi. Bir səhifəni kursorun dayandığı hissə mövqedən ya insertdən bölə bilirdik page break, ya da
bilirdik, bilik əmri vasitəsilə. Amma söhbət pəncərənin bölünməsindən gedirsə, bunu view-da window length qrupu vasitəsilə həyata keçirə bilirik. Switch window deyərək aktiv pəncərələrə və sənədlərə baxmaq olur. Macros vasitəsilə uşaqlar, deməli, tez-tez istifadə etdiyimiz ümumi əmrləri avtomatlaşdıra bilirik. Bunun üçün də deməli biz Visual Basic for Application proqramlaşdırma dilindən istifadə edə bilirik. Buna da qısaca olaraq yazırlar testlərdə. Deməli VBA Visual Basic for Application dilindən istifadə edilir makroslarda. Deməli buradan da bu qədər. Sonra bunu buradan alalım. Deməli uşaqlar, Properties bölməsindən isə sənədimin xüsusiyyətlərinə nəzər sala bilirəm. Mənə aparır faildəki info bölməsinə. Deməli, Word-dən artıq bu qədər. Və Word-də Help bölməsindən isə deməli, məsələn, müəyyən suallarınızı ünvanlaya bilərsiniz, geri dönüşlər eləyə bilərsiniz. Help-in də, yəni kömək pəncərəsinin qısa yolu da F1-dir. Deməli, Word bu qədər. Ümid edirəm ki, heç bir problem olmaz. Gələn dərsdə də Word-ün testlərini inşallah bitirərsiniz. Başqa kimisə nəsə sualı var? Yox, Məlumə, çox sağ olun. Siz də sağ olun. Aldı. Bunda gecəniz xeyir edəm. Sağ olun, sizinlə bağlı. Çox sağ olun. Sağ olun.